Bugün dəniz kənarına getdim. Baxdım iri dalğalarına dənizin. Sanki sən də orada var imişsən kimi gəldi mənə. Ötən günlərimizi xatırladım. Dalğalar coşub daşdıqca mən də içimdə coşub daşmağa başladım. Ürəyim çırpınmağa başladı. Gözlərimdən yaşlar yanağıma süzülürdü. Dalmışdım xəyallara yenə. Bir yandan soyuq külək, bir yandan da dənizin coşqun dalğaları sanki məni səni düşünməyə məcbur edirdi. Ayrılmaq səndən çox çətindir. Son görüş heç zaman ağlımdan çıxmaz. O gün qəti qərarını vermişdim. Gülmürdün. Baxmırdın o gün mənə həmin baxışlarla. Soyuq təbəssümdən anlamışdım artıq. Bugün səninlə son günümüzdür. İncə səsinlə ayrılıq kəlməsini söylədi mənə. Gözlərim qamaşdı. Dizlərim titrəməyə başladı. Sanki ürəyim də döyünmürdü həmin an. Gözlərimdən yaşlar axa-axa titrək səslə söylərdin ayrılığımızın səbəbini. İnana bilmirdim ki, bu sən ola bilərsən. İnana bilmirdim ayrılırıq. Son kəlməni söylədim. Artıq bundan sonra məni görməyəcəksən. Sual verdim. Ayrıldıq. Həqiqətən ayrıldıq. Yəni, əzablı günlərim irəlidədir. Sustum. Sən cavab verdin. Bəli. Və davam etdin. Artıq gedək. Son dəfə tutdum əlimdən. Gözlərin yavaş-yavaş dolmağa başladı. Üzümə və gözlərimə baxa bilmirdi. Əllərin titrəyirdi. Sanki söyləmək istəyirdin ki, buraxma əllərimi. Mən əllərini buraxmadıqca, sən əllərimi daha da sıxıb və ağlayırdın. Yolun sonuna gəldik. Qulağına son dəfə səni ölənə qədər sevəcəyim deyib, yanağından öpdüm və əllərini buraxdım. Bu bizim son görüşümüz idi. Artıq o günlərdən illər ötür. Ancaq hələ də qəlbimdən səni silib ata bilməmişəm. Hələ səni unuda bilmirəm. Hər an ağlımdan çıxmırsan. Həyat və taleyim mənə çox əzab verdi. İndi səndən xəbər ala bilmirəm. Sevirsən hələ də məni. Görəsən mənli günlərini xatırlayırsan. Görəsən qəlbinə məndən başqasını hakim etmirsən. Bu suallarla yaşayıram. Çox eşitmək istəyərdim bu sualların cavabını. Çox. Ümidlərim günü-gündən tükənməyə başlayır. İnanmıram bu sualların cavabını eşidim. Artıq son ümidim var. Ümidim budur ki, bu sözləri dinləyib, mənim sənin necə saf qəlbimlə sevdiyimi bir daha anlayıb, peşman olasın, peşman olasın, peşman olasın.